Hoş gördük değerli izleyiciler. Bugün ben size Facebook'un pluginlerinden danışmak istedim. Deməli, bizim saytımız var və saytımıza bir dənə plugin alabilmək istedik. itgagash.test bizim local saytımızdır. itgagash.com bizim hal-hazırda istifadə olunan saytımızdır. Və indi mən itgagash.test-i göstərəcəm, amma bunu istəsəz siz də istifadə edə bilərsiniz. Deməli, developers.com.facebook.com saytına keçdikdə burada plugin Stranitsa var. Mən indi rus dilində qoymuşam. Siz isə dəyişə bilərsiniz dili. Yəni ki, sizdə Facebook ingilis dilindədirsə, ingilis dilində ya Azərbaycan dilindədirsə, elə Azərbaycan dilində göstərəcək. Burada belə bir plugin yaratmaq olur ki, siz, yəni mən bunu gələn itgagash-a dəyişim. Siz saytınıza Facebook'u birbaşa yerləşdirə bilərsiniz. Sizə hazır kod verəcək. Burada timeline yazıldıqda belə bir formatda göstərir. Polkit kod elədikdə sizə təklif edir ki, SDK JavaScript-i qoşmağa və ikinci addım, daha doğrusu iki addımlıq bir əməliyyatdır. Birinci addım SDK-nı qoşmaqdır, ikinci addım isə plugin-in kodudur. Deməli, bizə deyir ki, bunu body-dən sonra yerləşdirmək yaxşı olar. Body dərhal açıldıqdan sonra bunu yerləşdirmək. Ona görə gedirik biz saytımızın koduna. Gəlin, bütün pəncərələri bağlayım. Bizdə master var. Masterdə content qoşulur. Və body buradadır. Body buradadır, elə burada biz bunu qeyd edə bilərik. Body-ni qeyd etdik. Bunları silək. Bu başqa bir şeydir. Bunu da gələcəkdə istəsəz izah edərəm. Push notification yaratmaq üçündür. Deməli, bunu elədik. İndi bizdə növbəti addım. Biz kodunu, həmin bu kodu, pluginin kodunu hara istəsək oraya yerləşdirə bilərik. Mən buna homeblade.php-də yazam. Yəni, ana səhifədə. Sadəcə, mən burada biraz dəyişiklik eləmək istəyirəm. Burada bir dənə div yaradacam. Row. Həmin o divin içində 2 dənə sütun yaradacam. LG 4 və eynisindən LG 8 eləyəcəm. Yəni, bizim kontent burada yerləşəcək. LG 8-in daxilində və plugin burada yerləşəcək. Sadəcə mən plugini birbaşa burada yerləşdirmək istəmirəm, yəni homeblade.php-də yerləşdirmək istəmirəm. Məndə itgagash-ın proyektin strukturası sadə blog yaratmışdıq, ona oxşuyur, ondan götürülür, belə oradan, yəni o başlanğıc idi, sonra üzərində işlədim, sayt formasına gətirdim. Burada indi parts bölməsində bir dənə fayl yaradıram. FB plugin .blade .php. Hətta FB timeline plugin yaradıram. Timeline plugin. Ok qeyd etdikdən sonra bizə fayl əlavə olunur. Bunu burada hamısını silib təkcə o tərəfdən götürdüyüm kodu qeyd edirəm. Yəni, belə bir kod olacaq. Və indi həmin bu FB Timeline plugini biz burada əlavə edə bilərik. Include vasitəsilə əlavə edəcəyik. Bizdə fikir verdinizsə, həmin faylı parts qovluğunda yaratmışam. Ona görə home-da parts nöqtə FB Timeline plugin qeyd edirəm. Və aşağıda bizdə olan məlumatları da həmin bu for içi hansı ki postları götürür və nav minyonu, paginasiyanı biz buradan kopya edirik. Hətta Ctrl-X seçməklə hamısını kəsib götürürük, yuxarıdan qoyuruq və buranı silirəm.
Görenece bir şey alındı. Yani gördüğünüz gibi bizde için yok idi. İndiyse var. Var ve burada biz Facebook'ta son yazdığımız belirli makalelerde görebiliriz. HackerRank'ta List Comprehensions. Düşünürüm bu kadar. Ya ben sen efendim beğenmişim diye ben de burada narrative gösterir. Subscription yollardı. Like elementi. Ha bir de misal şu ben de bunlar hamısı Rus dilindeydi. Site ise Azerbaycan dilindeydi. Bunu sadece geliri master'de koştuğumuz SDK'ya göre burada değişebiliriz. Az ve büyük harflerden az yazıp Azerbaycan diline değişmiş oluruz. Ben yenileyeyim. Bəli, Azərbaycan dilinə değişildi. Ümumiyyətlə, pluginlər burada başqa pluginlər də var. Onlardan da istifadə etmək olar. Timeline yerinə, misal üçün, biz message görə bilərik. Ya da messages, bu da aşağıda göstərir messages. Messages qoyduqda isə, biz də buranı textbox kimi göstərir ki, birbaşa buradan chat kimi istifadə etmək olar. Yəni, əslində, çox gözəl bir şeydir. Rahat olar yəqin ki saytdan gələn sorğulara cavab vermək. Daha ətraflı, daha maraqlı burada nələrsə axtarıb tapıb pluginlərdən danışmamı istəyirsinizsə, mütləq şərh bölməsində bunu qeyd edin. Hətta burada Instagram-ı da qoşma olur deyəsən. Qeyd edin, mən də ona aid video hazırlayayım. Diqqətiniz üçün təşəkkür edirəm. Sağ olun. Gələn görüşlərə dək.